Sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən vətəndaşlar üçün kvota tətbiq edilməsi qaydaları barədə işə götürənlərin məlumatlandırılması və qeyd olunan əhali kateqoriyasının məşğulluğunun təmin edilməsi sahəsində işə götürənlərin iştirakı mövzusunda Qazax rayon məşğulluq mərkəzində dəyirmi masa təşkil olunub. Tədbirdə qeyd edilib ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2005-ci il 22 noyabr tarixli 213 nömrəli qərarı ilə təsdiq olunmuş sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən vətəndaşlar üçün kvota tətbiq edilməsi qaydası təsdiq edilib. Bu qayda məşğulluq haqqında Azərbaycan Respublikası qanununun tətbiq edilməsi barədə Azərbaycan Respublikası Prezidentinin 2001-ci il 9 avqust tarixli 549 nömrəli fərmanına uyğun olaraq hazırlanıb və sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən vətəndaşların məşğulluğunu təmin etmək üçün kvota tətbiq edilməsi qaydasını müəyyən edir. Sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən vətəndaşların işlə təmin edilməsi ilə bağlı dəyirmi masa arxasında keçirilən tədbirdə imtiyazlı təbəqələrin işlə təmin edilməsinə yardım edilməsi ilə bağlı xüsusi tapşırıqlar verilib. Sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən vətəndaşlar üçün kvota tətbiq edilməsi qaydaları barədə işə götürənlərin məlumatlandırılması və qeyd olunan əhali kateqoriyası məşğulun təmin edilməsi sahəsində işə götürənlərin iştirakı ilə dəyirmi masa keçirdik. Bu barədə işə götürənlərin maarifləndirdi ki, bu tip insanların, kateqoriyalı olan insanların işlə təmin olunmasına köməkdarlıq göstərsinlər. Qeyd edək ki, kvota ilə müəyyən olmuş iş yerlərinə işçilərin qəbul edilməsi məşğulluq mərkəzinin göstərişi ilə həyata keçirilir. Təranə Səfərova, Kamran Əskibaralı, Rüfət Tağıyev, Səs TV, Qazax.